Salam hörmətli izləyicilər, gördünüz kimi biz Məşdağıda kisənin orta heç kimi yoxdur. İkimiz də hemodializ xəstəsiyik. Nə təcili yardım bizi aparır, nə də polis maşını aparır, nə də fövqəladə hallar. Deyirlər ki, bizim ixtiyarımız yoxdur. Yəni yıxılmır. Həftədə də işləmə diyarca gedməliyik. Gedirik. Yəni aparata qoşuluruq. Qoşulmasaq da yəni bizim həyatım ölümlə üzbəüzə qalır. Bildiyiniz kimi yəni, hemodializ bizə yəni ağır xəstələri, bizə də heç bir yaxın durmur. Nə deyilə düşmüşüm kisələrə? Hansı maşını, polis maşını saxladırıq, hansı tərcələrini saxladırıq, deyil biz apara bilmərik. Canımız sağ. Belə qalmışıq yollarda. Bu da bizim ölkənin qanunları. Bizə qarşı qarşıdır. Qanun qanun qoyur, amma bir tərəfində fikirləşmir. Onun xəstəsi var. Bəli. Onun sminə çıxan işçiləri var bu dəqiqə. Bir səhər xəstəxana qabanı işçiləsindən çıxıb qalıblar. Maşın yoxdur. Biz də hemodializ xəstələriyik, yəni ağır xəstələr sayılırıq. Yəni biz qoruya bizə aparmış, hal-hazırda qalmışıq burada. Biz də hemodializ aparatına qoşulmalıyıq yaşamağımız üçün. Gördünüz? Bu da bizim ölkə Azərbaycan. Qanun işləmir, heç nədə heç kimə yaxındırmır, köməklik edəmir.